təsis olunan regional vəkil bürosunun açılışı olub. Tədbirdə Azərbaycan Respublikası Vəkillər Kollegiyasının rəyasət heyətinin sədri Anar Bağırov iştirak edib. Bugün Şəki şəhərində yeni təsis olunan regional vəkil bürosunun açılışı olub. Açılışda Azərbaycan Respublikası Vəkillər Kollegiyasının rəyasət heyətinin sədri Anar Bağırov və digər rəsmi şəxslər iştirak edib. Burada əhaliyə göstərilən hüquqi yardımın keyfiyyətinin artırılması və daha çox insanlara xidmət göstərilməsi üçün əlçatımlı olması məqsədilə yaradılan şəraitə baxış keçirilib. Şəki regional vəkil bürosu regional əhəmiyyət daşımaqla Şəki Apellyasiya Məhkəməsinin yurisdiksiyasına aid olan 14 rayonda yerleşen 10 vəkil bürosunda fəaliyyət göstərən 47 vəkil və 19 fərdi vəkil üzrə əlaqələndirici funksiya daşıyır. 22 fevral 2018-ci il tarixdə möhtərəm cənab prezidentin sərəncamı ilə regional məhkəmələrin fəaliyyət göstərdiyi şəhərlərdə, o cümlənin Şəki şəhərində regional vəkil bürosunun fəaliyyəti barədə tapşırıqlar verilmişdi və hal-hazırda belə bir büro fəaliyyətə başlayıb. Ən müasir, bütün beynəlxalq standartlara cavab verən bir binadır. Apellyasiya məhkəmə kompleksinin binasında bütün bu ərazidə, regionda fəaliyyət göstərən vəkillərlə müşavirə keçirilib. Müşavirədə bir çox aktual məsələlər müzakirə olunub. Məhkəmə sisteminin müasirləşdirilməsi, elektron məhkəmələrlə bağlı olan məsələlər, vəkil silinin qorunması, vəkillərin etik davranış qaydalarına riayət olunması, vəkillərlə prosesin digər iştirakçıları arasında qeyri-prosessual münasibətlərinin yol verilməzliyi, ümumiyyətlə, son illər ərzində Azərbaycanda vəkillik güclənir, inkişaf edir. Sonra Vəkillər Kollegiyasının rəhbərliyi, Şəki Apellyasiya Məhkəməsinin sədri Nuru Quliyev və Ədliyyə Nazirliyi Şəki Regional İdarəsinin rəisi Abdullah Yusifovun iştirakı ilə Apellyasiya Məhkəməsinin yurisdiksiyasına, həmçinin Gəncə Apellyasiya Məhkəməsinin yurisdiksiyasına aid bir neçə rayon və şəhərlərdə fəaliyyət göstərən vəkillərin iştirakı ilə Şəki Məhkəmə kompleksinin inzibati binasında geniş regional müşavirə keçirilib. Müşavirədə Azərbaycan Respublikası Prezidentinin məhkəmə hüquq sistemində islahatların dəyişdirilməsi haqqında 3 aprel 2019-cu il tarixli fərmanından irəli gələn hakimlər, prosesin digər iştirakçıları və vəkillər arasında qeyri-prosessual münasibətlərin qarşısının alınması sahəsində görülən işlər və gələcəkdə bu sahədə planlaşdırılan ciddi tədbirlər müzakirə edildi. Ayşə Məmmədli, Rəhman Həkimzadə, Vüqar Bəşirov, Dünya TV. Nə az, nə çox.